Kimdir ki ben tenhayam? Siz niye benim yalnız olduğumu düşünürsünüz? Benim şahsi hayatım barədə danışmaktan sıkılması ilk az haber verir ki, bu sözleri Türkiye'nin pop ulduzu Hadise Kıbrıs'taki konsertinden evvel Çivi nümayəndələri ile görüşü zamanı deyib. Müğənni tənhalıqdan bezmədiz sualına əsəbləşərək belə cavab verib. Bundan sonra hayatımda kimsə olsa belə sizinlə bölüşməyəcəm. Bir gün evlənəcəm. Qarşınıza çıxıb deməyəcəm ki, mən ailə həyatı qurdum. Bundan əlavə ad günü özel tədbirlərimdə fotoğrafların içeri daxil olmasına da icazə verməyəcəm. Mənim belə bir qızıl qanunlarım var.